Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Tovuz rayonu Bozqanlı kəndində fərdi yaşayış evində yanğın olması barədə məlumat daxil olub. Dərhal əraziyə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin müvafiq qüvvələri cəlb olunub. Yanğın nəticəsində 1961-ci il təvəllüdlü Həsənov sahib Bayramoğluna məxsus bir mərtəbəli 4 otaqlı evin yanar konstruksiyaları yanıb. Bir nəfər vətəndaş yüngül yanıq xəsarəti alıb. Təcili tibbi yardım xidməti tərəfindən ona yerində ilkin tibbi yardım göstərilib. Yanğın söndürənlərin səyi nəticəsində evin böyük hissəsi və yaxınlıqdakı tikirlər yanğına mühafizə olunub.